Bəzi bəy, salam. Bu yaxınlarda millət vəkili Araz Əlizadə Əbülfəz Elçibəyin Kürd olduğunu demişdi və bildirir ki, bunu ona yazısı Əkrəm Əyislidir deyib. Siz nə deyə bilərsiniz? Həmçinin Əkrəm Əyislinin bir dostusuz, yaxınısınız. Bu haqda nə deyə bilərsiniz? Nə münasibət bildirə bilərsiniz? Mən bu məsələ ilə tanış olduqdan sonra Əkrəm müəllimə zəng elədim və soruşdum ki, Əkrəm müəllim, siz belə bir fikrin müəllifisiniz ki, siz nə vaxtsa Araz Əlizadəyə belə bir söz demişsiniz. Əkrəm müəllim bir mənalı şəkildə dedi ki, mən ümumiyyətlə Araz Əlizadəni demək olar ki, tanımıram. Nəinki ondan bir stolda oturmuşam, nəsə hansısa bir fikir bölmüşəm. Amma onu da qeyd etdi ki, insanın hansı millətə mənsub olması onu nə aşağılamaz, nə yuxarılamaz. İnsanın insan olması əsas keyfiyyətdir. Yəni bu baxımdan mən ümumiyyətlə millətlərə ayrılmalara da qarşı olan bir adamam və mənim əqidəmə də uyğun deyil ki, mən kiminsə Kürd, kiminsə başqa millət olmasını aşağılayım, yuxarıyım. Yəni bu mənada mən Arazdan ümumiyyətlə söhbətim olmayıb, belə bir şey də ola bilməz. Amma məsələn, digər bir tərəfinə baxaq, ictimai, siyasi, fəlsəfi müstəvidə Kəki məsələsinə baxaq. Bu Araz Əlizadənin və digər şəxslərin Əbülfəz Elçibəyə qarşı olan bu kin küdurətinin haralardan qaynaqlanması məsələsinə biz baxaq. Vaxtilə 70-ci illərdə Əbülfəz Elçibəy, belə deyək ki, SSR-nin əleyhinə apardığı təbliğatlar əsasında həbs olunarkən onun üzünə duranlardan biri Araz Əlizadənin atası Mübariz Əlizadə olmuşdu. Və bu məsələ, bu kin küdurət indi də davam edir və yeri gəldikcə həm Araz Əlizadə, həm Zərdüş Əlizadə Əbülfəz Elçibəyə qarşı bu kin küdurətdən istifadə edirlər. Mən Zərdüşü bir intellektual adam kimi tanıyıram, amma Araz Əlizadədə heç bu intellekt də yoxdur. Və kin küdurətlə irəli gedən bir adamdır. Ümumiyyətlə, ictimai də, siyasətdə kəkisi olmayan bir adamdır. İndi hansı yolunsa təyin edilir, gətirib, belə deyək, deputat təyin edirlər. Normal bir seçki olsa, Əraz Əlizadə kimi adama 200-300 adamdan artıq adam səs verə bilməz. Amma Elçibəyə, mən hələ bu günü bu gündə rəhmətə getdikdən sonra inanıram ki, Azərbaycan ictimai siyasi fikir tarixində 70%-dən yuxarı insanın rəğbəti var. 30% ola bilsin ki, insanlar bu və ya digər şəkildə Əbülfəz Elçibəyin ideyalarını qəbul eləmirlər. Amma mən onu da hesab edirəm ki, üzü gələcəyə, Azərbaycan cəmiyyəti 90-95% Əbülfəz Elçibəyin Azərbaycan cəmiyyətinə gətirmək istədiklərini qəbul edəcək. Çünki Azərbaycan cəmiyyətinə Əbülfəz Elçibəy nə gətirmək istəyirdi? Araz Əlizadə vurğalı ki, ancaq təşkilatı gətirmək istəyirdi. Yanlış bir yoldur. Əbülfəz Elçibəy Azərbaycan ədəbiyyatı, Azərbaycan siyasətinə, Azərbaycan mədəniyyətinə, Azərbaycan ədəbiyyatına, Azərbaycan mənəviyyatına, əxlaqına, böyük demokratiyanı gətirməyə çalışan bir şəxs idi və bunun uğrunda mübarizə aparırdı. O türk idi və türk olaraq türkülü onunla mübarizə aparırdı, bu təbii bir haldır. Amma türk olmaq hələ o demək deyil ki, sən böyük insanlığa böyük bir nələrsə gətirmək istəyirsən. Əbülfəz Elçibəy həm də istəyirdi ki, böyük türk xalqı böyük demokratiyanın ardınca getsin və bunun uğrunda da mübarizə aparırdı. Və bu fikirləri çox gözəl şəkildə yayırdı. Və Əbülfəz Elçibəy nə istəyirdi? Əbülfəz Elçibəyin istəyirdi ki, cəmiyyətdə hakimiyyət bölünsün, icra verici orqanla, qanun verici orqan, məhkəmə orqanları bərabər şəkildə hakimiyyəti aralarında bölüşdürsünlər. Əbülfəz Bəy istəyirdi ki, Azərbaycanın mətbuatı dördüncü bir hakimiyyət kimi ölkədə baş verən prosesləri olduğu kimi işıqlandıra bilsinlər. Və bu dünyada qəbul edilmiş bəşəriyyətin gəldiyi son nəticələrdir. Və bəşəriyyət bu nəticəyə gəlib çıxıb ki, insanlıq o vaxt xoşbəxt olur ki, hakimiyyət bir əldə cəmləşməsin, hakimiyyətin bölgüsü olsun, hakimiyyət icra strukturu ilə qanun verici orqan arasında, eləcə də məhkəmə sistemi arasında bərabər şəkildə bölünsün və dördüncü hakimiyyət olaraq mətbuat buna nəzarət eləsin. İndi Azərbaycan hakimiyyətində bunun əleyhinə gedirlər və bunun sıradan çıxartmaq uğruna mübarizə aparırlar və bu mübarizənin başında duranlarına biri də demokratiyadan, türkçülükdən, hətta mənsub olduğu millətdən xəbər olmayan Araz Əlizadə kimi insanlar dayanıblar. Çünki insan öz milli kimliyini, öz milli dərkini, öz milli idrakini dərk eləməyəndə kim nə hava çalsa onu oynayır. Araz Əlizadə hansı havayı oynayır, hansı havada rəqs eləyir, bunu bilmək olmur. Araz Əlizadə bugün hakimiyyətdə, dünən hakimiyyətdə Ayaz Mütəllibov idi, Ayaz Mütəllibovun dəstəkçisidir. Bugün hakimiyyətdə İlham Əliyev də İlham Əliyevin dəstəkçisidir. Sabah hakimiyyətdə kim gəlməyindən asılı olmayaraq Araz Əlizadəyə hansısa bir seçkil orqanda təyin etməklə yol versə, onun dəstəkçisi olacaq. Bugün adamların nə sevgisi olur, nə nifrət olur, nə qəzəb olur. Bunlar belədir, amorf bir adamlardır, amorf bir insanlardır və bunlar cəmiyyəti bulandırmaqla məşğuldur. Əvvəl deyil ki, bəzi zamanı durultmağa çalışan, zamanın duruluğu altında ortaya çıxan insanların cəmiyyətdə yer tutmasına çalışan adamlar idi.
Əvvəz Elçi bəy bölgəçiliyin əleyhinə idi. Əvvəz Elçi bəy milliyyətçiliyin əleyhinə idi. Əvvəz Elçi bəy demokratiya tərəfdarı idi. Əvvəz Elçi bəyin dövründə az saylı bütün xalqların Azərbaycan radiosu televiziyasında verilişləri açıldı, onların yayınlanmasını, onların cəmiyyətdə yer tutmasının belə deyək, təşəbbüskar oldu. Onların cəmiyyətlərin yaranmasının təşəbbüskar oldu. Böyük olmayan insan kiçik millətlərə belə qayğı ilə yanaşa bilməz idi. Azərbaycanda yerləşən bütün millətlər, kiçik millətlər belə deyək ki, Ləzgi milləti, Küt milləti, Talış milləti, başqa millətlərin hər birinə Əvvəz Elçi bəyin cəmiyyətində qurduğu dövlətdə yer var idi. Və onlar özlərini öz azad şəkildə özlərini ifadə eləməyə bacarırdı. İndi əfsuslar olsun ki, biz cəmiyyətin 90% belə deyək ki, aparıcı qüvvəsi olan türklər öz cəmiyyətlərdə diskriminasiya hadisəsi ilə qarşılaşırıq. Və bunu da əksin olaraq, bu hadisəni aparan adamların, böyük ideoloqların belə deyək ki, gözdən salınmasına nəzəri şəkildə təbliğat aparan, praktik şəkildə təbliğat adamdan nail olmağa çalışırlar. Və Araz Əlizadə bunun yoluna gedir. Araz Əlizadə cəmiyyətə nə demək istəyir? Nə mesaj vermək istəyir? Hansı platforması var? Özünün hansı fikir ardıcıllığı var? Yoxdur axı heç bir şey. Bir il ərzində Əvvəz Elçi bəy göstərdi ki, Azərbaycan cəmiyyəti dünyanın böyük mədəniyyətinə sahib olan, böyük fəlsəfi, ictimai, siyasi fikir potensiala malik olan bir xalqdır və bunu yönətməyə bacarmışdı. Və indi bəzi adamlar deyir ki, biz Əvvəz Elçi bəyin orada belə görüşdük, burada belə görüşdük. Bəli, bu Əvvəz Elçi bəyin böyüklüyü idi. O böyük olaraq qapısı 7 qıfılan qıfıllanmamışdı. Qapıların kilidlər arxasında oturmamışdı və o insanlarla görüşməyin tərəfdarı idi. İstənilən insanlarla görüşürdü, fikir mübarizəsi aparırdı. Kimisə tutulmasının tərəfdarı deyildi, kimisə aparmanın tərəfdarı deyildi. Və son dövrlərdə Əvvəz Elçi bəyə qarşı bu və ya digər şəkildə, məqsədli şəkildə mübarizə aparan adamları bu və ya digər şəkildə ya Allah cəzalandırıb, ya şeytan özü cəzalandırıb. Çünki şeytan özü də götürmür ki, belə bir işıqlı insana, belə bir gözəl insana şər atılsın. Çünki ona kim şər atıbsa, onun əleyhinə kim gedibsə, həm fiziki mənada, həm şəxsi mənada bu və ya digər şəkildə cəzalandırılıb. Mən indi bunları ad-bas saymaq istəmirəm. Çoxsu mənim, belə deyək ki, bəzən çay içirik həmin adamlarla, onlara da mən demişəm ki, siz işıqlı insanlara şər atmayın, çamur atmayın. Əvvəz Elçi bəy rəhmətə gedəndə dövlət administrativ belə deyək ki, qüvvələrinin iştirakı eləmədən Azərbaycanda ən çox insanların öz səyi ilə yerdən götürülən bir zad idi, cənazə idi ki, biz onu aparıb tapşırmışdıq torpağa, qara torpağa, bu vətənin bir parçası olmuşdu. Və bu sevgi, bu iş hələ bu gün də davam eləyir, sabah da davam eləyir, birisi gün də davam eləyir. Çünki Əvvəz Elçi bəy Azərbaycan mənəviyyatının, əxlaqının, gələcəyinin, demokratiyasının sabahıdır. Hələ mən demirəm dünənidir. Dünənində Məmməd Əmin Rəsulzadə var, sabahına doğru bu gedir. Həmin ideologiyanın daşıyıcılarıdır. Məncə məntiq var. İnsanları əsas fikirdən, əsas məqsəddən döndərməkdən ötəri hərdən bir insanların sevdiyi nöqtələrə toxunmağa çalışırlar. Və tək ki, Araz Əlizadə yox, başqa adamlar da bu istiqamətə gedirlər. Mən amma sonda Əvvəz Elçi bəyin bir fikrini xatırlatmaq istəyirəm. Əvvəz Elçi bəy insanları üç qrupa bölürdü. Birincisi doğulan insanlar, duru insanlardır. Onlar duru zamanda da, bulanıq zamanda da duru olaraq qalırlar. İkinci insanlar, yarı bulanıq, yarı duru insanlardır. O insanlar bulanıq zamanda bulanıq olurlar, duru zamanda duru olurlar. Üçüncü tip insanlar var ki, bunlar bulanıq insanlardır. Duru zaman onları vahşi duru da bilmir. Bulanıq zaman onları daha da bulandırır. Mən hesab edirəm ki, Araz Əlizadə tipli adamlar bulanıq zamanda daha da bulanmış adamdırlar. Həm ictimai siyasi fikri bulandırmaq baxımından, həm ədəbiyyatımızı bulandırmaq baxımından, həm siyasətimizi bulandırmaq baxımından, həm xalqın sevgisini bulandırmaq baxımından, həm əxlaqımızı bulandırmaq baxımından, həm bizim sevdiyimiz nöqtələri bulandırmaq baxımından, kamar atması baxımından, həddən artıq bulanıq bir, bulanıq bir adamdır. Bu bulanıqlıq Azərbaycan cəmiyyətinə fayda gətirməyən bir məsələdir. Vəz bəy, deyilə Araz Əlizadənin Rusiya ilə əlaqələri bu haqda nə deyə bilərsiniz ümumiyyətcə? Araz Əlizadə Rusiya bağlı adamdır. Hətta mən deyəlim təkcə Rusiya yox. Hətta Fars imperializmə bağlı olan bir adamdır. Çünki Araz Əlizadənin anti-türkçülük təbliğatının əsasında hər iki ölkənin konsepsiyası durur. O taydan, belə deyək ki, Farsların yer etdiyi siyasət ki, Azərbaycanda türklər yoxdur. Bu taydan Stalin yer etdiyi siyasət ki, Azərbaycanda türk milləti yoxdur, Azərbaycanlı milləti var. Və mən hesab edirəm ki, bu konsepsiyalara bu, bilərəkdən, bilməyərəkdən xidmət edən bir adamdır. Və Azərbaycan türk yurdudur, bu arealın 90% türk yurdudur. Türkiyədə daxil olmaqla dünyada bir
türk axın olur, türk qruplar baş olur və bu türklər bu dəqiqə öz yerindədir. Bu dəqiqə 11 respublika var, dünyada türklər var, bu şeylər yedilir. Və bunu danmağa cəhd eləməyən adam mən hesab edirəm ki, günəşdən gizlənən yarasa kimi bir şeydir. Necə yəni yoxdur türk? Necə yəni yoxdur? Mənim danışdığım dil türk dilidir, özüm türkə məxsusam və bu dövlətin də İranda olan 35 milyonun da demək olar ki, Azərbaycanda olan bir 80-95% əhali türk mənsubiyyətindən məxsus olan, türk dilində danışan insanlardır. Və yerdə qalan xalqlar da türk dilində danışırlar. Və böyük bir mədəniyyət olmasaydı, böyük bir əxlaq olmasaydı, böyük bir millət olmasaydı, yəqin ki, bunlar yayıla bilməz idi. Biz buradan Çinə qədər, bir ucu şimala qədər, bir ucu cənuba qədər dünya türk dilində danışır və türk dilində öz fikrini ifadə eləyir. Bu böyük bir mədəniyyət olub ki, böyük bir əxlaq olub, bir gedib bu şeylər gedir. Və bunun əleyhinə getmək istəyən adamlar, mən hesab edirəm ki, bu və ya digər Şəkidə bəli, həm fars dəsti xəttinə dəyirmana sökülür, nə rus dəyirmanına sökülürlər. Əfsuslar olsun ki, mən nə rus xalqının əleyhinəyəm, nə fars xalqının əleyhinəyəm. Amma söhbət bundan gəlir ki, o imperializmin yeritici siyasətin əleyhinə bir adamam. Çünki bunlar bizim millətə, türk millətinə qarşı yönəlmiş bir siyasətdir. Çox sağ olun.